Az yaşı ilə tarix yazan şəhidimiz 4 bacının bir qardaşı idi. O silaha sarılaraq döyüşlərə qatılır və vətənə son damla qanını fəda edir. O torpağa ki, indi çiçəklər, güllər açır. Söhbət Salyan rayon Marşlı kəndində dünyaya gəlmiş Rızazadə Murad Muraddan gedir. Əməkdaşımız Səmir Şahlaroğlu şəhidin ailəsi ilə görüşüb. Şəhid Rızazadə Murad Ağaməddoğlu 2002-ci ildə Salyan rayon Marşlı kəndində dünyaya gəlib. 2008-ci ildə Arbatan kənd Elşan Ağayev adına orta məktəbində təhsil alıb. Dörd bacının bir qardaşı olan şəhidimiz uşaq yaşlarından valideynlərinə deyirmiş ki, mən böyüyüb Qarabağı azad edəcəm. Uşaqlıq arzusu həyata keçən şəhidimiz hərbi xidmətə yollananda çox sevinirmiş. Şəhidimiz bəlkə də hiss edirmiş ki, Qarabağ torpaqlarına ayağı dəyəcək və igidcəsinə döyüşəcək və elə də oldu. Vətən müharibəsi başlayanda Murad silaha sarılaraq öz torpağının müdafiəsinə qalxdı. Pobeska gəldi, sevinirdi. Uşaq yaşlarından hələ həmişə evdə danışırdı ki, Qarabağa gedib özüm alacağım. Biraz gülmək üçün çıxdı uşağıda da, amma arzusu var imiş, arzusuna çatdı. Talış kəndindən gedən döyüşlərdə öz qəhrəmanlıq tarixini yazdı. Şəhidimiz vətənə qanın, canın fəda etdi. Vətən uğrunda şəhidlik zirvəsini ucaldı. Hərbini çox sevirdi, hərbi olmaq istəyirdi, ilmanı çox sevirdi, boksa gedirdi, çox istəyirdi. Çox igid imiş mənim balam, mən bilməmişim. Qəhrəman oldu. Ürəyi təmiz uşaq idi ki, hamımızı çox istəyirdi. Dörd bacımız, bacısını heç birimizdən ayırmazdı. Çox qətisiz gəlib yoxlayardı. Fəxr edirəm ki, Murad kimi qardaşım var. Murad bizim həmişə qəlbimizdə yaşayacaq. Şəhidlər ölməz. Vətən sağ olsun. Əyi qətəndir. Həmişə bizim qəlbimizdə yaşayacaq. Elə bir gənc idi ki, o öz gəncliyinlə elə bir zirvəyə qalxdı ki, bütün millətimizin, xalqımızın, dövlətimizin, bütün Azərbaycanımızın başını uzaq elədiyi kimi bizim nəslimizin də başını uzaq elədi. Şəhid demək, ucalıb demək. Onun haqqında nə deyək? Körpə yaşında, körpə gedib kişi gələn balamız. Bəli. Tarix yazan şəhidimizin bugün ruhu şaddır. Çünki qanı tökülən torpaqları müzəffər Azərbaycan ordusu işğaldan azad ediblər. Sonda deyirik ki, başını dik tut şəhid atası, şəhid anası, Qarabağ, Azərbaycan.